Ölkəmizdə koronavirusa qarşı peyvəndləmə prosesi davam etdirilir. Düzgün təbliğat insanlarda peyvəndləməyə marağı artırıb. Bu səbəbdən tibb müəssisələrinə müraciət edənlərin sayında da artım müşahidə olunur və peyvənd olunanların sayı artıq 600 minə çatır. Vaksinasiyadan keçdim, çox yaxşı, yaxşı qarşılayırlar, yaxşı da tez yola salırlar, heç incitmə zat yoxdur. Çox razıyam. Neçə yaşınız var? 70 yaşım var. Neçənci dozadır? Birinci dozanı vurdurmuşam. Nə yaş indi gəlmişsiz? Nə bilim, elə fikirləşdim ki, görün ətər olur, necə olur. Sonra gördüm ki, hamısını vurdurur. Məsləhət bildilər, gəldim. İndi necə hiss edirsiniz özünüzü? Yaxşı hiss edirəm. Əla, çox gözəl. Var? 52. İkinci dozadır? Bəli, ikinci dozanı vurdururam. Allah bu hökumətimizin canı sağ eləsin, bu millətin qayğısına qal olur. İkinci dozadır. Aha. İkinci doza ilə vurdum, özümü yaxşı hiss edirəm. Çox gözəl, əla. Xatırladaq ki, Azərbaycanda Sinovac şirkətinin koronavak vaksinlərindən istifadə olunur. Vaksinlər əvvəlcə Türkiyədə müəyyən laborator mərhələlərdən keçdikdən sonra Azərbaycana gətirilir. Qeyd edək ki, Sinovac şirkət tərəfindən istehsal edilən koronavak vaksini Azərbaycanla bərabər bir çox ölkələrdə öz müsbət təsirini göstərir və vaksin 91,25% effektivdir. 18 yanvar tarixindən bəri Azərbaycan Respublikasında vaksinasiya prosesi başlanılıb, eyni zamanda da bizim poliklinikada. İlk öncə tibb işçiləri vaksinasiya olundu, daha sonra 60 yaşdan yuxarı, ikinci mərhələdə 50 yaşdan yuxarı və artıq bir 10 gündən artıq müddətdir ki, 40 yaşdan yuxarı insanlar vaksinasiya olunur. Vaksinasiya prosesində xəstə bizə müraciət edir, biz xəstəni yoxlayırıq, anamnestik məlumatlarını öyrənirik, təzyiq, saturasiya, temperaturan baxdıqdan sonra əgər xəstəyə heç bir əks göstəriş yoxdursa vaksinasiya aparılır və sonda bir xəstə vaksinasiya prosesindən sonra bir müddət gözlənilir, müşahidə altında qalır. Daha sonra pasportu veririk və ikinci dozanın vaxtını təyin edirik. 28 gündən sonra da ikinci doza olunur. Xəstələr ikinci doza üçün də artıq yəni müraciət ediblər. Heç bir xəstədə bir əlavə bir təsir, hər hansı bir xoşa gəlməz bir reaksiyalar bu vaxta kimi qeyd olunmayıb. Uğurla davam edir vaksinasiya prosesi. Bəli, ölkəmizdə peyvəndləmə prosesi mərhələli formada uğurla davam etdirilir. Lakin qeyd etməliyəm ki, son günlər koronavirusa yoluxanların sayında da ciddi artım müşahidə olunur. Bəs bunun səbəbləri nədir? Çünki hal-hazırda əhalinin çox az bir miqdarı vaksinasiya olunub. Əhalinin vaksinasiyanın təsirini görmək üçün ən az 60-70% vaksinasiya olunmalıdır. Bu faiza biz hələ ki gəlmədiyimizə görə, biz vaksinasiyanın effektini hələ ki görə bilmərik. Virus xəstəliyi də belə bir xəstəlikdir ki, yoluxma tempi azaldıqca, yəni orqanizmdə xəstəlik törətmədikcə yavaş-yavaş sıradan çıxar. Artan tempi artırmaq da, azaltmaq da bizim öz əlimizdədir. Çalışaq, bizə tövsiyə olunan sadə qaydalara ciddi əməl edək. Axı, hər kəsin sağlam yaşamaq hüququ var.